İcazə verin, siz hər birinizin adına bu ikinci kursu bir ehtiyatları vardır. İcazının hər birinizin ehtiyatları bildirin. Siz çox gözəl bilirsiniz ki, tələbədir. Yəni, bunlar bir 3-4 günə buna hazırlaşıblar. Ümumiyyətlə, bizim fakültədə mən çalışdığım müddətdən demək olar ki, 2009-dan bəri mən həmişə çalışmışam ki, agronom fakültəsinin bir nömrə olmasını həm elmdə, həm təhsildə, həm ictimai işlərdə, indi burada müəllimlərimiz var. Qabul universitetdən də soruşsanız, sorğu aparsanız, həmişə bunu agronom fakültəsinin istəmişəm bir nömrə olmasını saxlayan, bu gün də ona çalışırıq. Çünki bunun başqa cür haqqımız yoxdur. Cənab Prezidentimizin ulu öndərdən başlamış deməli, agrar siyasətini ümumiyyətlə bütün sahələrdə olduğu kimi agrar siyasətdə də bu dönüşünü istəmişə almışlamışıq. Çalışmışıq ki, tələbələrimiz elmli, sabahlı və ümumiyyətlə məzmunlu yetişsin. Mənim çox şadam ki, bax, bu günləri Atəş müəllim Göygöl demək rayonunun daimin sədridir, rəisidir. Orada çalışan İmiyyəçə Agrar Üniversitetin, o cümlədə agronom fakültəsinin yetirmələri var. Hamısı da orada görkür və digərlərdə onun kimi. Və bugün çox sağ olun ki, siz gəldiniz sözün əsr mənasında. Bütün bu tələbə yoldaşları gəldilər. Həm universiteti ziyarət elədiniz, universitetin timsalında Allah rəhmət eləsin bütün şəhidlərimizə, o cümlədə İlgər Qasımovu ziyarət elədiniz. Bu çox alqışlanası bir haldır. İndi Sahir müəllim mənə dedi ki, burada Qarabağ şikəstəsi oxumaq istəyən Sahir müəllimin bahisçisi oğlu var, bir də kənarda ev götürür. Sizin icazənizlə bir 5 dəqiqə ona vaxtayaraq və sonra sözü sizin qrupun adına Vüqar müəllimə vermək istəyirik. Arzumuz odur ki, sizin bir görüşləriniz mütəmadi olsun. Vaxt olsun ki, 50 illiyinizi, vaxt olsun ki, 60 illik, 70 illik qutarmağınızın, ha! Qutarmağınızın, bir də çoxunuz maşallah ilə bir də yaşıqsınız. Dediyimiz odur ki, biz sizdən xeylərdən qutarmışız. Zaman mənim var burada, gözəl müəllimimiz. Zaman mənim büyüsər, ümumiyyə Allah qoysa 50 yaşı keçirək, Allah'ın köməkliyində. Oktyabrın 4-dünə düşür. Həyət, hadisəyə qələqədə ona görə. Kürdün müəllim dəş deyirsə onun kimi. Yanımın namısı bir zarafatdır. Deyirsən, hər yaşım öz gözəlliyim. Elə biz hər yaşımızla fəxr edəməliyik. Nətər deyələ belə. Bizim yaşımız az olanda başımız bu qədər böyür. İndi Allah Teala gətirib yetirir. İnşallah bundan sonra laf yaxşı olar. Məsələn, bu fakültədə tutorlar. Xahiş edin, bir qalxın bizim tutorlar. Bizim dünyanın beşəlirimiz məsələyətimiz var. Onların içində gətəndir əzəmin üçünlədir. 7-12 ələk, tamam. Burada işlət edənlər. Bir daha var. Mən bu kollektivin adına dekan olaraq sən nətarını ödəyirəm. Hər il qanuna uyğun olaraq bu pandemiya dövrünü çıxmaq şərtinə biz bütün tədbirlərimizi başlamışıq demək olar ki, Müəllimlər günündən düz gəlib çıxıb axıra qədər hamısı tədbirləri keçmişik. Məsələn, Xocalı soyqırımına aid burada bir tədbir keçirdik. Vallahi yoldaşlar, madiyyət ki, mənim mənim, sən agronomla bərabər dəyəm incəsənətlə universitetin qatmışsan bura. Bax, inandırım sizi bu 18 nəfərdə, 18 nəfər tələbədir. Bir dənə, deməli, orada bir qız kənarda mahnı oxudu. Qalan hamısı qurban özü. Bax, adicə, mən türəvə görür. Sana nə deyirdim dünə? Dici. Adın nə deyirdim? Həcər. Bax, Həcərin yerinə də mən burada xahiş edib, Terik Şöbədən adam oturlardım. O tutmadı. Dedim, qoy özləri öz əziyyətlər. Ola bilər, çaşır. Nə bilim, düzəldim, nə varım, amma gələcəyə bunlar hamısı inşallah həm elmli, həm savadlı, belə ixtisaslı qadır kimi gələcək. İndi sözü verək Qarabağ şəstəsinə, buyurun, qədər.
yavrum söndür canan vatandır. Arpa çalışan, mövqeyi ortaya koyup zamanenin nəbzini tutan insanlar. Böyük Azərbaycan mütəfəkkiri Nizami Gəncəvinin gözəl bir sözü var, deyir: "Qüvvət elimdədir, başqa cür heç kəs, heç kəsə üstünlük eləyə bilməz." Bizə bugünkü həyatda mərd mərdanə ayaq üstündə dayanmaq öyrədir. Bizə 44 günlük müharibədəki qələbə əzmini, qələbə sevincini yaşadan igid övladlar böyütməyi öyrədən və məhz bizə yol göstərən müəllimlərimizdir. Böyük İslam mütəfəkkiri İmam Əlinin gözəl bir sözü var. Deyir: "Valideynlərim məni göydən yerə indirdi. Müəllimlərim isə məni yerdən göyə qaldırdı." Bu mənada bugün burada əyləşən Nizam müəllim, Seyid Əli Nizam müəllimə, Firdun müəllimə, Məhərrəm müəllimə və özləri burada olmayan, bizim həyat yolumuza ziya, işıq saçan bütün müəllimlərimizi xatirəsin əziz tuturuq,
sağlam olanlara, sağ olanların hamısına can sağlığı dilirik ve sağ olun deyirik ki, bugünkü bu tədbiri keçirtməklə bizlə bir yerdə oldular. Çox sağ olun müəllimlərimiz. Allah sizi var eləsin. Biz bugün Azərbaycanın Kənd Təsərrüfatı Nazirliyinin, Ekologiya Təbii Sərvətlər Nazirliyinin, elə tədris müəssisələrində, Milli Elmlər Akademiyasının, Bakı Dövlət Universitetinin və bir çox sadalamadığım təşkilatlarında sizin yetirmələriniz və bizlər var. Qazandığımız bütün uğurlara görə Allahdan sonra, valideynlərimizdən sonra sizlərə minnətdarım. Çox sağ olun, təşəkkür edirəm və bir şey deyim ki, necə tələb olanda səsli kürüydik, bu gün bir daha şahit olduk ki, həmin səsli kürüyü yerindən. Sağ olun. O cümlədən hər zaman bizi daha yaxşı uğur əldə etməyiniz üçün universitetimizə və əsas rektorumuza, həmçinin dekanımıza öz təşəkkürümüzü bildiririk. İstərdik ki, bir mahnı ilə tədbirimizi etmiştirək. Hər biriniz gəldiyinizi təşəkkür edirik, hər birinizi rəqsə dəvət edirik.
Vaxtınız xeyir olsun, değerli qonaqlar, dostlar, əziz məzunlar, xanımlar, bəylər. Hoş gördük sizləri bu gözəl gündə, bu gözəl akşamda. Eləncənin sevincin unudulmaz məkanı olan Böyük İskəndər restoranında hər birinizi salamlayıram. Məhz 1993-cü ilin məzunları düşündülər, daşındılar, belə qərara gəldilər ki, bugün üçün 30 illik görüş gecəsi keçirsinlər. Gəlin, özümüzü ürəkdən almışlayalım. Əlçalan əliniz var olsun. Değerli qonaqlar, istəyərdə yaxın tarixinizi yanınıza salar. 2020-ci, 2021-ci Azərbaycan xalqı üçün bir çox sərhədlər gətirdi. Yəni qapanmalar, sərhədlər elin adət əllərindən uzaq düşdük. Ardınca da 44 günlük amansız müharibə bizlərin başımızı qatdı. Və nəhayət 30 illik həsrət, kədər, intizar sevinclə öz yerini dəyişdi. Başda Ali Baş Komandanımız olmaqla Azərbaycan xalqının birliyi sayəsində mərd oğulların gücü naminə Doğma Qarabağımızı geriyə qaytardıq. Dəyərli qonaqlar, bunu da qeyd edeyim ki, heç bir zəfər, heç bir qələbə qurbansız ötüşmür. Bu yolda çoxlu-çoxlu igid olanlarımızı itirdik. Şəhidlər verdik, bədəninin bir parçasını itirmiş qazilər qazandıq. Onu da qeyd edeyim ki, məhz burada oturan tələbə yoldaşlar 1992-ci il Qanlı Qarabağ müharibəsində canından qanından keçmiş şəhid və milli qəhrəman İxtiyar Qasımovun tələbə yoldaşlarıdır. Qoy İxtiyar Qasımovun və həmçinin bütün şəhidlərimizin ruhu şad olsun. Rica eləyərdim, istər birinci, istər sonuncu Qarabağ döyüşlərində canından keçən şəhidlərimizi bir dəqiqəli sükutla yad eləyək. Allah bütün şəhidlərimizdən rəhmət eləsin. Çox sağ olun. Var olun. Teşekkür ederim. Məhz bu xoş günümüzdə, bu xoş günümüzü açıq elan eləmək üçün iki tələbə yoldaşlarımızdan Rəhimov Vüqar müəllimi və Məmmədov Sahib müəllimi nəğməli məkanımıza dəvət edək. Onların gözəl tövbələri ilə bu gözəl günümüzü açıq elan edək. Buyurun, zəhmət olmasın. Gördük sizləri, buyurun. Çox sağ olun. Əziz tələbə yoldaşlarımız, axır ki 29 ildən sonra, 30 ildən sonra bizim bir araya gəlməyimiz bizə qismət oldu. Bu günə may ayının 6-sına, 2022-ci ilə. Və həqiqətən də bizim üçün ən böyük xoşbəxt, ilk xoşbəxt hallardan biri budur ki, bugün biz bir aradayıq. Bizim ən sevimli müəllimlərimiz olan Nizami müəllim, Seyid Əliyev, Məhərrəm müəllim, Xaliq müəllim bizlərlə bir aradadır burada və hər zaman onlara böyük hörmətimiz var. Təəssüflər olsun ki, 1992-ci ildə hər bir kəsə məlumdur ki, məlum Qarabağ hadisələri zamanı bizim tələbə yoldaşımız İxtiyar Qasımov, Azərbaycanın milli qəhrəmanı, hər zaman adıyla fərq elədiyimiz İxtiyar Qasımov aramızda bugün yoxdur. O dövrdə tələbəçilik həyatına dayandıraraq o Qarabağ müharibəsi də iştirak elədi və şəhidi zirvəsini uzadı. Və bugün o, bu həm bizimləndir, onun qardaş və vazirləri aramızdadır. Mən sizi yenə təbrik edirəm. Bugün bir araya gəldiyimiz üçün hər birinizə öz dərin minnətdarım bildirirəm ki, bizim çağırışımıza qoşuldunuz və bizim dəvətimizi qəbul elədiniz və bugün buradasınız. Sizin hər birinizlə mən fəxr edirəm. Çox sağ olun. Salam mələcim, gözəl tələbə yoldaşları, gözəl xanımlar, həmşəhli sənsin. Nə gözəl abdu hava, 40 nəfər, 45 nəfər hamısı bir arada. Hər bir kəsi təbrik edirəm bugün münasibətinə. Biliriz, ixtiyarım üstünü ziyarət etməyiniz və bu günlərin hamısı bir yeri onu görməyiniz bizim üçün xoş bir gündür və şaddır. Allah bütün şəhidlərimizə birinci Qarabağ müharibəsi və ikinci vətən müharibəsində olan şəhidlərimizə Allah rəhmət eləsin. Qəbirləri nurla dolsun. Və sizlərə uzun ömür, can sağlığını arzu edirəm ki, hər gün burada toplana bilər. Təşəkkürlər, çox sağ olun. Musiqili meydana buyurun. Təşəkkür edirik, dəyərli
dostlar, konaklar ve söz musikini, musikini meydan sizlere.
Kamerada bir yaşlı söylüyorum. Ben de yemek yemek kabiliyetim olacak. Tabii. Kamerada bir söylüyorum. Asla kalsın. Ben siyerdim ki 1988.